Erməni terrorçuları Rusiyanın səfirlikləri partladacaqları ilə hədələyir. Ümum Erməni Sasna Tserer partiyasının radikal qanadının nümayəndəsi Vahagın Avagiyan bildirib ki, bu gün Şuşa yaxınlığında Azərbaycanlı hərbiçilərə və Rusiya sülh məramlılarına qumbara ataraq Rusiyalılar tərəfindən saxlanılan terrorçu Rusiya tərəfindən Azərbaycana təhvil verildiyi təqdirdə Rusiyaya qarşı hücumlar təşkil edəcəklər. Kanal 13 reporta istinadan xəbər verir ki, Avagiyana görə Rusiya terrorçu Nurayer Mirzoyanı Azərbaycana təhvil verərsə, növbəti qumbaralar Rusiya qoşunları və səfirliklərinə tərəf atılacaq. Ümumiyyətlə Ermənistanda terrorçuların nəinki sərbəst dolaşdığını, hətta az qala milli qəhrəman adına layiq görüldüyünü nəzərə alaraq Rusiya hökuməti strateji müttəfiqləri tərəfindən gələn bu kimi siqnallara ciddi yanaşmalıdır. Xatırladaq ki, bu partiyanın üzvləri 2016-cı ildə Yerevanda girov götürərək xeyli səs-küy yaratmışdılar. Həmin terrorçular məhkəmə tərəfindən girov götürmək, girovları öldürmək, qanunsuz silah gəzdirmək və oğurlamaq maddələri ilə təqsirli bilinirlər.